insan bunu yoxlanmasa, həkimə gedib deməsə ki, mən yoxla, bax, gör necəyəm, vəziyyətim necədir, bilinəsi bir şey deyil. Bir anda, yəni, xəstəyi bir nöqtəyə çata bilən yerdə artıq xəstədə əlamətini göstərir, gedirsən xəstəxanaya. Ona görə məsləhətim olardı ki, özümüz hər ay, 3 aydan bir, 6 aydan bir insanlar yoxlansa, o xəstəlik bu qədər yayılmaz. Çünki əvvəl nə qədər biz bir müddətdə bilinsə, 3 ay, 4 aydan bir yoxlansa, bu xəstəliyin o qədər tez qarşısı alına bilər. Çünki dərəcə artdıqca xəstəlik daha çox yayılır və mübarizə bir o qədər çətinləşir. Mən də ilk dəfəsində biraz gec olmuşdu, amma inşallah yaxşıyam, daha yaxşı olacağım. Bu xəstəlik haqqında heç bir məlumatım yox idi. Yəni, deyirdilər, kimoterapiya, belə müalicə bu qədər çəkər. Heç inanamırdım, çünki mənə elə gəlir ki, ölkəmizdə bu sahə üzrə o qədər də çox məlumatlandırıcı tədbirlər və yaxud da nəsə kitablar, elanlar, layihələr keçirilmir. Amma bu haqda nəsə televizorda bir verilişmi görsəydim ya da başqa məlumatlandırıcı bir şey görsəydim, bilə bilərdim və yaxud da öncədən yoxlana bilərdim. Ona görə xəbərimiz olmamışdı. Qoyulduqda heç nə bilmirdim, daha doğrusu. Müalicələr başlayanda artıq vəziyyətin nə yerdə olduğunu biləndə başa düşdüm ki, mənə nələr olur, mənə nə eləyəcəklər, vəziyyətim nə yerdədir. Kimyoterapiya almışdım. Kimyoterapiyalar bir il aralıqla almadım. Çalışırdım, daha çox bitkisəl müalicələr aldım. Çünki bitkilərin heç bir yerə ziyan olmur deyə düşünürəm, hələ deyə düşünürəm. Əsasən kimyoterapiya aldım. Heç şua terapiyası almamışam. İndi hazırda da ola bilsin ki, yəni kimyoterapiyalara atlayım. Əlbəttə ki, bir müddət, haradasa bir 8 ay falan heç kimə görsənməməyə çalışırdım. Özümü çox başa sala bilmirəm də, pis hiss edirdim. Ayna qarşısına keçə bilmirdim, amma heç yeri yoxdur məncə. İnsan gözəldirsə, özünü gözəl hiss edirsə, saçsız da çox gözəldir hər zaman. Əsas o insan içində bir inanc yaradır. Nəyəsə ya da fikrini versin ki, bax, belə olmuşdu. Hər şeydə bir ümid axtarsın, hər şeydə bir işıq ucu görsün. Elə olanda içimdə bir əminlik var ki, zaten sağalacaqsan, zaten hər şey yaxşı olacaq. Elə bir his var, yəni hər şey pis də olsa, cavablar pis də çıxsa, nə də olsa, o içimdəki inanc deyir ki, yox ey. Nə danışırsan, hər şey inşallah yaxşı olacaq. Əsas inanc. Psixoloji olaraq hansı çətinliklərlə qarşılaşdım? Psixoloji olaraq çox insanlarla danışa bilmirdim, yeni insanlarla tanış olmaq istəmirdim. Hər şeyə aqressiv yanaşırdım. Amma bu da xəstəliyin müalicəsində mənfi təsir göstərən bir şeydi. Onlar olmadıqda, çevrəmizi böyütdükdə, fikirlərimizi xəstəlikdən başqa şeylərə verdikdə, məsələn, şahmat kurslarına qatılsınlar və yaxud hansısa bir dil öyrənsinlər, hobiləri ilə məşğul olsunlar. Məncə, ən çox fikirləri kənara vermək lazımdır. Çünki bu xəstəlik normal bir şeydir. Hamının başına gələ bilər və sadəcə qrip kimi baxsınlar. Zaten keçəcək, zaten bitəcək. Belə baxılsa, inanıram ki, psixoloji olaraq heç bir problem olmaz. Ailə, onlar ya çox inandırmağa çalışırlar ki, yaxşı olacaq. Hər şey yaxşıdır, zaten elə belə bir şey etməzdir. Əsas ailə burada böyük oynuyor.
ailələri bu xəstə dövründə aqressiv, çox insan aqressiv olur. Çünki ximiyanın yan təsirlərindən biri də insanları aqressivləşdirir. Pis düşüncələr gəlir adamın ağına. Çünki ximiya dövrü elə çətin bir dövrdür ki, nə insan nə fikirləşsə, yəni haqlıdır. Başa salım, öz beyinlərində yaradılı, niyə mən, niyə başqa birisi yox, niyə filan kəs olmadı, mən oldum. Bu qədər pis bir negatif düşüncənin içərisində olurlar ki, özlərin nə desələr, haqlı hesab edirlər. İnan ki, sağlayacağım, inşallah yaxşı olacaq. İkinci dərəcə, heç vaxt özlərini sıxmasınlar, hər dəqiqə yenilik axtarsınlar, xəstəliyin müalicəsi ilə bağlı başqa metodlar axtarsınlar. Çox beydəmək olar bu barədə. Əsas saç tökülməsini edişirlər. Saç tökülməsi, saçım töküldü, mən çirkinəm, hər şey bitdi. Saçım olmadan çox pis görsənirəm. İnsanlardan çəkinirlər. Mən özüm də başıma gəlib, amma lazım deyil, həqiqətən deyirəm. Elə fikirləri ilişməsinlər. Həmin kimyoterapiya dövründə özlərini çox pis hiss edirlər. İçlərində bir şey saxlayırlarsa, əsasən psixoloqla görüşsünlər, psixoloqla danışsınlar. Fikrini qətiyyən xəstəliyə verməsinlər. Çox yüngül bir şeymiş kimi yanaşsınlar. Çünki zatən elədir. Mən yaxşıyam, gəlsin, tozsun. Fikrini sırf xəstəliyə verməsin. Bir də ki, əsla imkan verməsin ki, kim sana desin ki, sən xəstəsən. Elə şeylərə bu normal bir şeydir, qripmiş kimi. Qrip həm bitib keçəcək, sadəcə biraz müddət lazımdır. Belə yanaşsalar, tez müddətdə həmin inanc belə insanı çox yaxşı edə bilir. Azərbaycanda daha çox belə layihələr olmalıdır, insanlar daha çox maariflənməlidir. Dediyim kimi, mən də ilk vaxtlar bilmirdim ki, heç bu xəstəlik nədir, necə bir şeydir. Halbuki 14 yaşımda, 15 yaşım təzə olmuşdu. Həmin vaxtlarda, həmin ərəfələrdə yaxalanmışdım. Yəni, hər şeyi bilirdim, başa düşdüyüm bir vaxt idi. Məncə, maarifləndirmə daha çox olmalıdır Azərbaycanda. Belə layihələri test edin. Çox yaxşı bir fikirdir bu. Çox sağ olun.